Hoş bulduk çarşıdan. Çarşı. Buradan çarşı söndü. Şuraya buradan çarşı. Çet. Şehit atalarım, analarım, hoş gelmişsiniz. Canan konaklarımızdan Allah razı olsun. Bugünkü gündə bizləri tək qoymadığınız üçün Allah hamımızdan razı olsun. Bugün mən bu məktəbə daxil olanda, yalnız çox həyəcanlandım. Elə bildim, bəlkə Canan birinci sinifə bura mən yola salıram. Nə həvəslə salırdım mən onu yola, onun yolunu gözləyirdim. Günorta məktəbdən gəlirdi. Nə deyim, deməyə söz çoxdur. Ancaq ürək yatmır. Allah heç kimə bala dağı göstərməsin. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə şəfa versin. Çünki qazilər bizim şəhidlərimizin şahididir. Mən balamdan fəxr edirəm, qürur duyuram. Çünki şəhid anasıyam. Bütün şəhid analarımız adından deyirəm. Bizim balalarımız vətən yolunda. Namus, qeyrət. Qadınlarımızın namusunu, gəlinlərimizin qeyrətini təmizlədi. Öz canları, qanları bahasına. Şəhid atalarımızın papağını həmişə uca qoydu. Qadınların yaylığını uca qoydu. Mən balamdan fəxr edirəm. Allah bütün şəhidlərimizə bir daha rəhmət eləsin. Mən onların qarşısında baş əyirəm bir ana kimi. Heç bir şəhid adam bu bayrağa düşülə bilməz. Heç anada şəhid anası ola bilməz. Bir bayraq alıb öpüb alnımıza qoyub vətən sağ olsun demişik. Allah balalarımıza rəhmət eləsin. Şuşanı, Laçını, Kəlbəcəri bütün bu istiqamətdə vuruşa-vuruşa gediblər. Mənim balam Kənan Rızayev Xocavəndin Tux kəndində şəhid olub. Allah rəhmət eləsin balama. Mən balamla qürur duyuram, fəxr edirəm ki, şəhid anasıyam. Mənim balam bir o kəlməsi mənim heç vaxt, heç zaman, nə gecə, nə günüz yadımdan çıxmır. Dedi, ana, mən səni saraylarda yaşadacağım. Sən əzab əziyyətlə bizləri böyütmüsən. Uşaq olmuşuq, qanmamışıq, qaçmışıq, sözüma baxmamışıq. Mən balamla fəxr edirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mən üzümü Namik müəllimə, Qızılca kənd məktəbinin direktoru. Elçin müəllimə, bütün kollektivinə öz təşəkkürümü bildirirəm. Müəllimələrinə, onun xadimətlərinə, şagirdlərinə çox sağ olun ki, belə şəhidimizə dəyər verdiyiniz üçün, qürur verdiyiniz üçün Allah hamımızdan razı olsun. Gələn qonaqlarımıza xoş gəldin eləyirəm, sağ olun. Bugünkü gündə bizi təhmil qoymadığınız üçün Allah hamımızdan razı olsun. Çox sağ olun. Çox sağ olun.